Salam, Gəncə adlı səlnamə Gəncə məhəllələrinə etdiyi səfərin növbəti anlarında Sofulu məhəlləsindən keçəcək. Bu məhəllənin qapısını açdığı zaman məhəllə sakinlərinin yaşam tərzi, məhəllənin digər məhəllələrdən fərqi insanda nostalji hisslər yaradır. Gəlin Sofulu məhəlləsinin dünəninə, bu məhəllənin keçdiyi tarix yoluna birgə səyahət edək. O zamanlar məhəllələr ya tayfa qəbilə, ya da istehsalat sex əlamətləri əsasında salınırdı. Belə məhəllələr içərisində Sofulu məhəlləsi xüsusi yer tuturdu. Məhəllə Günbatandan Səfərabad, Haqlı, Quzeydən Tatabad, Günçıxandan İmamlı, Molla Cəlilli, 1905-ci ildən sonra isə Güneydən Fəttahlar, Dəmirçilər məhəllələri, Şah Abbas meydanı və Qala düzü ilə haşiyələnib. Hazırda Atatürk prospektinin müəyyən hissəsi, Nizami küçəsi ilə Atatürk prospektinin kəsişdiyi ərazi, İsrafil Məmmədov küçələrinin müvafiq hissələri vaxtilə Sofulu məhəlləsinin ərazisinə düşürdü. Meşidin yanından, buradan da biraz aşağı Tatabaddır. Ora kimi Sofulu küçəsidir. Ən həyif ki, Sofulu küçəsini, bu küçəyə Sofulu adı bütün Gəncə şəhərində olan bütün köyün adlarının adı var. Ancaq Sofulu adı yoxdur. Var idi, dəyişdilər. Səbzkarın yanından başlayıb, şəhər səbzkarının yanından başlayıb, dəmir yol vağzalına qədər Sofulu ərazisi olubdur. Sofulu ərazisində, yuxarı məhəllədə, səbzkarın yanında hamısı mümin bəndələr, axundlar, mollalar, məşhur mollalar, hamısı orada olur. Bu deməli düz Vazqaldan 3 təpələrə gedir. Maraqlıdır ki, yerli cəmaət və bu məhəllənin dünəndən şahidlik edən yaşlı sakinlərin özləri də məhəllənin hansı ərazi ilə məhdudlaşdığını dəqiq ifadə edə bilmirlər. Bəziləri Sofulunun bağmanlardan başladığını vurğuladıqları halda, digərləri Xanbağ ərazisindən başlayıb Vağzal ərazisinə qədər uzandıqlarını qeyd edirlər. Böyük əksəriyyətin fikrini nəzərə aldıqda isə Sofulunun gördüyünüz bu ərazidən Atatürk prospektindən başlayıb Skonlu deyilən əraziyə qədər uzandığını ehtimal etmək olar. Mən düz 70 il bundan əvvəl həmən Sofulu küçəsindən olmuşam. Yəni bu küçənin məhdudiyyətini deyəndə məhdudiyyəti bir balaca geniş dairəsi olduğuna görə çox məhdud bir şəhərdir. Bir küçə deyil, böyük bir küçədir. Böyük bir məhəllədir. Daha doğrusu şaxələnmiş küçədir, məhəllədir. Bir çox tarixi mənbələr, yaşlı sakinlərin verdikləri məlumata əsasən Sofulu məhəlləsinin başlanğıcı demək, bir nömrəli məktəbin yaxınlığından, yəni Mirzə Abbas Abbaszadə küçəsinin kəsişdiyi yerdən başlayır və indiki Tatabad, yəni müasir Muxtar Hacıyev küçəsi ilə kəsişir. Şimal-şərq tərəfdən isə Sofulu məhəlləsini hazırki Nəsib bəy Yusif bəyli, Rüzgar Qasımov, İsrafil Məmmədov küçələri haşiyələr. Gəncə məhəllələrinin adlarına xas olan türk mənşəli sözlər Sofulu məhəlləsində də özünü göstərir. Mənbələrdə isə bəhs etdiyimiz məhəllənin adı daha fərqli məcralarda çəkilir. Sofulu məhəlləsinin adının mənşəyi ilə bağlı söylənən fikirlərdə bir qədər ziddiyyət təşkil edir. Bəziləri bu məhəllənin adının kökünü Sufi təriqəti ilə bağladıqları halda, digərləri məhz ölkəmizin digər regionlarında yerləşən Sofulu adlı kəndlərin adı ilə bağlayırlar. Əslində isə həqiqət bir qədər başqadır. Sofulu sözünün ifadə etdiyi anlama gəldikdə qeyd etmək istəyirik ki, o dini əlamətlərlə müəyyən olunan Sufi ilə yox, Azəri türklərinin etnogenizində iştirak edən Kəngərli tayfasının bir qolunun adı ilə bağlıdır. Tarixi Azərbaycan ərazisində bu tayfanın adı ilə bağlı xeyli toponimlər var. Zəngəzur və Qazaxdakı Sofulu kəndləri bu qəbildəndir. Habelə ölkəmizin Qazax, Tovuz, Ağdam, Cəbrayıl rayonlarında Sofulların adı ilə bağlı yer adlarına rast gəlmək mümkündür. Yox, Sufilər ayrıdır. Sufilər Gəncə əhalisinə aid deyil. Sufilər tarix elmində əsasən aid olubdur Zakatala, Qax. Bax, bu zonalarda olub sufilərlə şeylər. Biz nə deyirik? Süyülər. Qarabağda,
Cəbrayıl rayonunda, Ağdamda və bir sıra ərazilərimizdə Sofulu adı ilə bağlı yaşayış məskənləri də vardır ki, bu da Türk tayfalarının adını özündə əks etdirir. Əldə olunan bilgilərə əsaslanaraq onu söyləmək olar ki, 5-ci, 9-cu əsrlərdə Gəncədə məhəllələr mövcud olub. Sofulu məhəlləsinin də qədimiliyini nəzərə alsaq, bu məhəllənin də yaranma tarixini həmən dövr üçün səciyyəvi hesab etmək olar. Duluzçular, şərbaflar, boyaqçılar, dəmirçilər, miskərlər, üşyəcilər, bağbanlar, qəssablar, zərrabi, əllaflar, dabbaqlar, səbzavad, ozan, ərəbli, əttarlar məhz bu dövrdə yaranıb. Bununla yanaşı demək olar ki, eyni zaman kəsrində imamlı, xərabat, sərraşlar, sarvanlar, seyidlər, məhdçilər, çölək, xasa yeri, Gabur küçə kimi məhəllələr də mövcud olub. Sofulu məhəlləsi də məhz yuxarıda sadaladığımız məhəllələr kimi 5-ci, 9-cu əsrlərdə təşəkkül tapıb. Ancaq burada da bir ziddiyyətli məqam diqqəti cəlb edir. Mənbələrdə göstərilən məhəllələrin yaranma xronologiyasından nəzər saldıqda görmək olar ki, Gəncədə məhəllələr hələ şəhər təzə yerinə köçmədən əvvəl yaranıb. 5-ci, 9-cu yüzilliklərdə şəhərin təzə yerində məhəllələrin mövcudluğu isə xülyə kimi səslənir. Çünki o dövrdə yaşamış yaşlı sakinlər dünyadan köç edib getmişlər və tarixi mənbələri də araşdıranda bu məhəllənin salınma tarixinə biz heç yerdə rast gəlməmişik. Ona görə də 18-mi, 19-cu əsrləri deyə bilərik ki, yəqin ki, bu məhəllə həmin əsrlərdə inşa edilmişdir. Gəncə o Nizami məqbərəsinin yanından bura köçəndə elə o vaxtı Soflu, onu mən yadımda deyil, indi nətər olub Soflu verirsən. Əbba bunun mənası var, o kitab Gəncə və Gəncələrdə adları var onların, o kitabda. Nədəndir, əttarlar, nəzərlər, hamısının mənasını var idi. 1804-cü ildə Sofulu məhəlləsində 91 kişi, 100 qadın olmaqla 191 nəfərdən ibarət 50 ev olub. 1916-cı ildə burada yaşayan ailələrin sayı 522-yə çatıb. Məhəllə sakinləri bağçılıq, üzümçülük, boyaqçılıq, şərbafçılıq, sənətkarlıq və qismən də ticarətlə məşğul olardılar. Demək, bu küçədə indi biz olduğumuz bir anda mənim ulu babama Allah verdi, bizim nəslə 2 Allah verdi olub. Onun bir evi dururdu, onun evini rekonstruksiya edəndə binanın enliliyi 4 metre idi, eni. Və orada hökumət ona bir samavar bağışlayıbmış. O orada hər 5-ci gün yığıb cəmaata bizim həyətdə, indi o bizim həyətdə durur. Orada o çay dəmləyirlərmiş, samavarda çay qoyurlarmış. Məhətdə qalın, keçmişdə bilirsiniz, qara ləyəndə, qara aftafada çay qoyurlarmış. Ki bu samavar necə olan şeydir. Yəni orada adamların ziyalılaşdırmasında, maariflənməsində, o küçədə olan əsas keyfiyyətlərdən birisi də bu orada ziyalıların olmağıdır. Hamının qabağında, professorun da, alimin də o devirdə mən yaşımdan 47-ci ildən hamının qapısında 1-2-3 mal olur. Hamı təsərrüfatda çox işləyibdir. Təsərrüfat, əkin sahələrində çox işləyib, lap kasıblar. Sofulu məhəlləsində Əlləzdilər, Heydərxanlılar, Qalalılar, Hacı Qədimlilər, Şeyx Zamanovlar əsas tirələr hesab olunub. Məhəllənin böyük hissəsini Hacı Qədimlilərin üzüm bağları tutub. Həmin bağlar və məhəllənin digər çoxsaylı bağları Şatır arxının, Hacı Qədimli kəhrizinin, Qalalılar, Kərbəlayı Abışoğlunun kəhrizlərinin suları ilə suvarılırdı. Qədimovların, onların bağları olub. Onu o vaxt mənim babam, ana babam satıb onlara, Qədimovlara. Gedib bağmanın qutarına Daşkəsən yolunda böyük bağ alıbdır. Mən babam satıb o bağ yerini onlara. Vallahi onların bağları var idi, çuvarda. Onların gəlirləri var idi. Yeki orada Miqasın kəhrizi var idi. Bunlar elə bir adam deyildi ki, əkinləri, fitinləri olur. Elə biraz olamayıb var. Yeri gəlmişkən qeyd edək ki, Hacı Qədimli kəhrizi məhəllə əhalisinin suya olan tələbatını ödəyirdi. Məhəllə boyu axıb gedən Hacı Mirqasım kəhrizi isə
küçənin yaşlı sakinlərinin xatirində indi də yaşayır. Bu insanlar kəhrizin yenidən bu məhəllədən keçə bilməsi ehtimalını irəli sürür və bu işdə özlərinin edə biləcəkləri hər cür yardımı önə çəkirdilər. Mənim yadımdadır, o küçənin hər iki tərəfindən arxlar axırdı. Bu arxlar axanda orada ağaçların inkişafına və o ağaçlardan nümunələr qalırdı. Və çox qəribə bir iş də var, onu da demək istəyirəm ki, çinarların yarpağı tökülürdü ora və oradan bəzi xəstəlik törədən bu il yarası deyirdilər. İl yarası o vaxtı bu küçədə yox, təkcə Gəncəlilərin hamısının üzərində il yarası olub. O da inkişaf eləməsində o suyun, deməli, o yarpağın üzərində onun törədicini leishmanioz deyirlər, onun törədicisini. Mənim də əlimdə var burada. Gəncəlilərin möhrüdür bu il yarası. Və bu küçənin nəhayət ən axırı budur ki, bu küçənin böyümək imkanları böyük olur. Sofulu məhəlləsini digər məhəllələrdən fərqləndirən əsas amillərdən biri də bu məhəllənin sakinlərinin böyük hissəsinin ziyalılardan, şəhərin ictimai-siyasi həyatında mühüm rol oynayan şəxsiyyətlərdən ibarət olması idi. Həqiqətən də Sofulu öz mərifət sahiblərinin çoxluğu ilə seçilirdi. Sofulu məhəlləsinin Gəncədəki digər yaşayış məhəllələrindən fərqi ondadır ki, Sofulu məhəlləsi elm, mədəniyyət, din xadimləri, hərbi işlə məşğul olan məhəllə sakinləri ilə məşğul olmuşdur. Lakin digər məhəllələr demək olar ki, sırf peşə ilə məşğul olan insanlar məskunlaşmışlar. Bəli, burada ailələr hamısı nəsillə gedir. Məsələn, əlləzilər, daha doğrusu əli ləzzələr olur və cəmaat bilməyə əlləzələr qoyur, papaqçılar, qanlılar, Əsəddilər, Qasımbəylilər, Qalallar. Özləri də bu çoxluda sənətkarlar şöybəsidir bura. Dəmirçilər, bizim nəsil şalağıçilər olub. Mən Daşdəmirin nəvəsiyəm, Daşdəmirin düşənin yanı. Daşdəmirin mən nəvəsiyəm. Məhəllənin salib seçilən sakinlərinin siyahısını tərtib etsək, bunu vaxt etibarilə yarım saat çərçivəsində sığdırmaq çətin olar. Buna baxmayaraq, keçən əsrin əvvəllərində Gəncədə tanınan və əhali arasında xüsusi nüfuza malik olan bir neçə şəxsiyyətin keçdiyi həyat yoluna və ömür sürdükləri qədim yaşayış evlərinə nəzər salsaq yerinə düşər. Bu insanların bəziləri şəhərdən köçdükləri və ya vəfat etdikləri üçün onlar barədə müfəssəl məlumat verməkdə çətinlik yaradır. Belə insanlardan biri Hacı Qədimdir. Hacı Qədim bu məhəllədə böyük üzüm bağlarının olması ilə fərqlənirdi. Yerli əhali bağın məhsulundan gembol istifadə edirdi. Hacı Qədimli Gəncənin xeyriyyətçi şəxslərindən biri olmuşdur. Onun Gəncəni yenə deyirəm, bizə çox çətinlik törədir. Yaşlı sakinləri demək qalmadığı üçün onun haqqında bir qədər məlumat götürmək çətindir. Lakin biz deyə bilərik ki, əvvəlcə görüşdüyümüz sakinlərdən məlumat almışıq ki, Hacı Qədim öz xeyriyyətçilik fəaliyyəti ilə məhəllə sakinlərinə çox yardım etmişdir. Hətta onun çəkdirdiyi kəhriz vaxtı ilə küçə boyu axıb gedərmiş. Mənim bu küçədə yadımda qalan bir neçə əsas şərtlər var. Bunlardan birincisi bu küçənin ilk sakinləridir. Onları bizim yaddaşımızda qalan Şeyx zamanlılardır. Bunlar gedib Nizami Gəncəviyə çıxır, qohumluqları çıxır. Onların nümayəndələri qalmışdı. Son vaxtlar axırıncı mən gördüyüm Respublikanın xalq artisti Məmmərdə Şeyx Zamanov və Hacı Qədimlilərdir. Bunların da demək kökü çox qədimə gedir və bu Soflu küçəsinin əsas ilk sakinlərindən hesab olunur. Ola bilsin bizim yerədən qabaq da buralar olub, ancaq ki tarixə düşənlər bunlardır. Bunlar bu şəhərdə, bu küçənin abadlaşmasında, küçənin genişlənməsində, oradan evlərin tikilməsində və oradan yol salınmasında, bu Soflu küçəsinin yol salınmasında böyük rolu olub. Sofulu məhəlləsinin mötəbər, mərd, sözü bütöv sakinlərindən biri də Hacı Paşa olub. Bu xeyriyyətçilərdən çoxunun şəklinin olmaması isə onun təsvirini canlandırmaqda xeyli çətinlik yaradır.
Hacı Paşa da öz xeyirxahlığı, mərhəmətliyi ilə diqqət mərkəzində olub. Ən çox Rusiya ilə ticarət əlaqəsi saxlayan Hacı Paşa bağın müəyyən hissəsini icarəyə verir. Yerdə qalan kiçik bir hissəsini özündə saxlardı. O qonşuları, ətraf məhəllənin sakinlərini, yoxsulları bağa dəvət edər. Onlara qoyun kəsər, doyunca yedizdirərdi. Hacı Paşanın təxminən 1900-cü illərdə tikilən mülkü hazırda Sofulu məhəlləsi ilə İsrafil Məmmədov küçəsinin kəsişdiyi ərazidədir. Sofulu məhəlləsinin xeyriyyəçi ilə məşğul olan şəxslərindən danışanda Hacı Paşanın da adını çəkməmək mümkün deyil. Hacı Paşanın indiki Tatavat məhəlləsində, hazırki Muxtar Hacıyev küçəsində böyük üzüm bağları var imiş. O qonşuları, ətraf məhəllənin sakinlərini həmin üzüm bağında işlədər. Onlar yola salarkən hərəsinə 2-3 bandaq üzüm verərmiş. Bayram günlərində onlara hədiyyələr göndərərmiş öz üzüm bağında ki, bu şəxs də demək olar ki, Gəncənin xeyriyyəçi şəxsləri kimi şəhərimizin tarixində yaşamaqdadır. Arpa, buğda ticarəti ilə məşğul olan və xarici dövlətlərlə ticarət əlaqəsi saxlayan Həllab Salmanın evi də Sofulu məhəlləsindədir. O uzun müddət bu məhəllədə yerləşən evdə yaşayıb. Bu binanın üzərində həm ərəb, həm də Rum rəqəmləri ilə tikildiyi tarix, yəni 1909-cu il yazılıb. 2 mərtəbəli, kiremit damlı bu bina küçəyə xüsusi yaraşıq verir. Bu ev vaxtı ilə bir sıra xarici ölkələrlə ticarət əlaqəsi edən, həm də arpa, buğda ticarəti ilə məşğul olan Həllab Salmanın evi oldu. Onu da demək yerinə düşər ki, vaxtı ilə bu binada kəlağayı sexi fəaliyyət göstərmiş. Məhəllədə yaşayan qadınlar və digər məhəllənin sakinləri burada kəlağayı toxumaqla məşğul olur. Öz xeyriyyəçi təkcə Sofulu məhəlləsində deyil, bütün Gəncədə şöhrət qazanan Hacı Əli Hüseynzadə də bu məhəllədə yaşayıb. O 1902-ci ildə Şamaxıda baş verən zəlzələ vaxtı Gəncəyə köçürülən yetim uşaqları himayəyə götürərək onların təhsil almasına şərait yaradıb. Bundan başqa, bu şəxs bayram günlərində yoxsul əhaliyə hər cür yardım edər, onlara sovqat göndərərdi. Lakin o bunları həyata keçirərkən etdiyi yaxşılığı qabartmaz, təvazükarlıqla adını gizli saxlayardı. Məhəllənin sakinləri isə istər xeyir, istərsə də yas mərasimlərində onlara yardım edənin kim olduğunu gözəl anlayardı. Bugün şəhərimizin mərkəzi küçələrindən biri Milyonçunun adını daşıyır. Bundan əlavə, Hacı Əlinin Gəncə Univermağı ilə üzbəyiz olan ərazidə yataqxanası və tütün fabriki də olub. Milyonçunun evi də Sofulu məhəlləsinin ən əzəmətli binalarından sayılır. Hacı Əli Hüseynzadənin 7 oğlu, 2 qızı var idi. O haqda burada bilmirlər. Sonra Hacı Əli Hüseynzadə haqqında o qədər xeyirxah işlər, o qədər xeyir danışmaq olar ki, sabaha kim çatdırmaq olmaz. Onun tələbələri indi xaricdə, Polşada, Rumuniyada, Çekoslovakiyada, xaricdə təhsil alıblar. Hacı Əli Hüseynzadənin, mənim babamın vəsaiti ilə. İndi orada görkəmli yoldaşlardılar, alimdilər. Bakıda mən bir-ikisi ilə görüşmüşdüm. Heç mən bilməyə ilə gəldi ki, bu Hacı Əlinin nəvəsidir. Çox şad oldum. 47-ci ildə rəhmətə gedib, o vaxtı mən anadan olmuşam. Mən onun üzünü görməmişəm. Amma o haqda o qədər xeyirxah işlər danışırlar ki, mən fəxr edirəm ki, mənim belə bir babam olur. Hərbi xadim Azərbaycan diviziyasında, Böyük Vətən müharibəsində böyük şücaəti ilə tanınan Hacı Baba Zeynalovun yaşadığı mülkdə Sofulu məhəlləsindədir. Bu görkəmli hərbi xadimlə bağlı bir məsələni də qabartmaq istəyirəm. Vaxtilə generalın adını daşıyan küçə şəhərimizdə mövcud olmuşdur. Təəssüf ki, sonradan bu ad götürülmüş, başqa bir adla əvəz olunmuşdur. Burada həmçinin bəstəkar dirijor, xalq artisti Nəriman Əzimzadənin, uzun müddət şəhərdə katib işləyən İbrahim Zeynalovun, Seyid Mir Ələskərin, Əli Paşa Abüzərlinin də evi yerləşib. Məhəllədə 19-cu əsrin yadigarı olan binalar az deyil.
Şəhərin yaşlı sakinləri deyirlər ki, bu bina Gəncədə yerləşən yeganə qədim binalardandır ki, tikildiyi gündən bu günə qədər yerli əhalinin istifadəsindədir. Yəni binadan nə müəssisə, nə də dövlət idarəsi kimi istifadə edilməyib. Sofulu məhəlləsi də öz qədim binalarının zənginliyinə görə fərqlənirdi. Məhəllədə həmçinin mollaxana da olub. Yerli əhali və ətraf məhəllələrdən gələn əhali bu mollaxanadan geniş şəkildə istifadə ediblər. Bu mollaxanada cəmaət Quran oxumağı öyrənərdi. Mollaxananın yerləşdiyi həyətin çöl tərəfində böyük bir hovuz var idi ki, əhali bu hovuzun suyundan öz ehtiyaclarını ödəmək üçün istifadə edərdi. Sonralar həmin hovuz da sökülərək ondan heç bir nişan qalmayıb. Mollaxana dedikdə, daha doğrusu bu, yaşayış mülkü kimi inşa edilmişdir. Lakin onun zirzəmisindən mollaxana kimi istifadə edilmişdir. Yaşlı sakinlərin söylədiyinə görə bu evin sahibi Məşədi Zabitə və Molla Ələkbər olmuşdur. Onlar məhəllənin, Soflu məhəlləsinin və digər məhəllələrin sakinlərini yığaraq onlara şəriət dərsi keçər və Quran oxumağı öyrədərmişlər. Gəncə məhəllələrinə xas olan Məscid amilindən Sofulu məhəlləsi də yan keçməyib. Onu da qeyd etmək yerinə düşər ki, bu məhəllədə həmçinin şərq memarlığı ornamentlərini özündə yaşadan günbəzli evlər də var idi ki, bunlar da məhəlləyə xüsusi yaraşıq verirdi. Təəssüf ki, məhz özümüzün laqeydliyimiz və etinasızlığımız ucbatından bu memarlıq abidələri, məscid və günbəzli evlərin varlığına son qoyulub. Küçənin özünün dəyişmə formaları yadındadır. Biz uşaq olarkən ora daş döşənmiş yol idi. Oradan yadındadır kal arabaları ilə, sonra faytonlarla gediş-gəliş vardı. Sonra onlar dəyişdirildi, orada demək tramvay yolu saldılar, dəmir yolu, tramvay yolu saldılar. Tramvay yolu demək gəlib, bax bu binanın başına hərlənib, gedirdi düz vağzala. Burada biz tramvaya minib düşməyi burada öyrənmişik. Yəni orada dayanacağı, bəzən dayanacaqsız gedə-gedə. Yəni o küçə, orada da yıxılmışıq, durmuşuq, ancaq o küçələr yadındadır. Sonra tramvayı oradan götürdülər, asfalt döşədilər. O asfalt döşədilər, küçə köhnəki əvvəlki simasını itirdi, biraz rahat oldu. Ancaq qədimliyini biraz itirdi, tarixini itirdi. Və o küçə indi çox abad bir şəkildədir. Və bu küçədə də Gəncənin sakinləri olan çinarlar, indi hal-hazırda xüsusilə mən anadan olduğum ev durur, qədim evdir, durur və ondan aşağı bu küçə düz bu Gəbə zavoduna kimi gedən bir yolda o çinarlar durur, böyük və s. Hacı Qədimli məscidindən başqa Sofulu məhəlləsi ərazisində ikinci bir Tatlar məscidi də olub. Bugün Hüsniyyə məscidi kimi tanıdığımız bu binadan kitabxana olaraq istifadə edilir. Bugün Dahi Nizaminin adını daşıyan müasir kitabxana binası 19-cu əsrin abidələri içərisində ən cavan tikilidir. Xalq arasında ona Tatlar məscidi də deyilir. Lakin əsl adının mihrabdakı kitabədə Hüseyniyyə olduğu göstərilib. Hazırda kitabxana kimi fəaliyyət göstərən T şəkilli bu abidənin 1886-cı ildə tikildiyi mihrabdakı kitabədə göstərilib.
pəncərələrin böyüklüyü abidənin məscid deyil, mədrəsə, mehmanxana məqsədi ilə tikildiyini söyləməyə haqq verir. Çünki şərq aləmində dini abidələri nəbati ornamentlərlə bəzəmək qadağan idi. Lakin bu binadan uzun müddət məscid kimi də istifadə edilib. Mihrabın zehirlərindəki yazılar da bunu sübut edir. Qeyd edək ki, bu binanın mihrabı naqis çıxıb. Bu naqisliyin kim tərəfindən düzəldilməsi isə mihrabın qərb tərəfində göstərilən kitabədə aydınlaşdırılır. Bina əczaxanalar və şəhər kinolaşdırma, eləcə də texniki təchizat idarələrinin ixtiyarında olub. Hazırda Nizami adına kitabxana kimi fəaliyyət göstərən Hüseyniyyə əvvəllər yalnız Puşkinin adını daşıyıb. Bugün adını çəkdiyimiz abidə nəinki kitabxana olaraq fəaliyyət göstərir. Burada həmçinin şəhərin ictimai həyatında mühüm rol oynayan yığıncaqlar, tədbirlər keçirilir. Hüseyniyyədən günümüzdə məscid kimi istifadə olunmamasına rəğmən, bura bugün də xalq arasında müqəddəs məkan olaraq tanınır. Hüsniyyə məscidi deyirlər. Keçmişdə ona Tattar məscidi deyirdilər. Çox təəssüf ki, Sovetlər dövründə o məscidi ləğv elədilər. Onun yerində klubudur, kino göstərirdilər. İndi Nizami Puşkin kitabxanasıdır. Hər halda məscidin quruluşu, kümbəzləri və yeri durur və qədim adamlar, indi o qədim adamlar da gedib oranın məscid olmasını yavaş-yavaş yaddan çıxır. Çox təəssüf edirik ki, o məscid öz yenidən statusunu alsa daha yaxşı olardı. Düzdür, kitabxana yaxşıdır, ancaq kitabxanadan yaxşı oranın qədimliyinin özünün bərpa olunmasıdır. Gəncə şəhər Tarix Diyarşünaslıq Muzeyinin yerləşdiyi bina da o zamanlar Sofulu məhəlləsinin ərazisində yerləşirdi. Binanın ön tərəfində yerləşən yol vaxtilə Daş yol adlanırdı. Ədilxan və İsmail xan Ziyadxanovlar, habelə Fətəli xan Xoyski bu yolla gördüyünüz pilləkənlər vasitəsilə bu binaya daxil olardılar. Bugün şəhərimizə gələn istənilən əcnəbi bu binanın, əzəmətli binanın qarşısında ayaq saxlayır. Çünki adlarını çəkdiyimiz hər üç ziyalının bu bina ilə bilavasitə əlaqəsi olub. Ziyadxanovlar mülki kimi tanınan və hazırda Tarix Diyarşünaslıq Muzeyi olaraq istifadə edilən bu binanın memarı və tikildiyi tarix dəqiq bilinmir. Onu söyləmək olar ki, bina 19-cu əsrə aiddir. O vaxtki Sofulu məhəlləsində. Bugünkü Atatürk prospekti 224-də yerləşən bina həqiqətən də Gəncə tikililəri içərisində öz xüsusi dəst xətti ilə diqqəti cəlb edir. Bina 19-cu əsrə aiddir. Binamız Savad xanın nəticələri olan Adil xanın və İsmail xanın şəxsi mülki olmuşdu. Daha sonralar isə Azərbaycan Demokratik Cümhuriyyətinin Gəncə fəaliyyəti zamanı binada Fətəli xan Xoyski yaşamışdı. Daha sonralar Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra bina şəxsi mülkdən çıxaraq dövlət nəzdində fəaliyyət göstərmişdi. Və dövlət nəzdində fəaliyyət göstərdiyi müddətdə binada müəyyən müəssisələr yerləşmişdi. Məsələn, burada orta məktəb kimi fəaliyyət göstərmişdi, universitet kimi fəaliyyət göstərmişdi və digər müəssisələr kimi fəaliyyət göstərmişdi. 1972-ci ildən isə bina Nizami Gəncəvi adına Gəncə Dövlət Tarix və Diyarşünaslıq Muzeyi kimi fəaliyyət göstərir bu günümüzə qədər. İstər hazırki alimlər evinin binası olsun, istərsə də Qəmbər və Hüseyn bəy qardaşları tərəfindən 19-cu əsrdə tikilən, hazırda Gəncə Səhmdar Bankının binası kimi fəaliyyət göstərdiyi divanxana, bu binaların hər biri şəhərin hələ 2 əsr bundan əvvəl də Respublikanın və Şərqin inkişaf etmiş şəhərlərindən biri olmasını göstərir. Vaxtilə Sofulu məhəlləsinin ərazisində yerləşən, gördüyünüz əzəmətli binada öz arxitektur əhəlinə görə Gəncənin digər qədim binalarından fərqlənib. Bu bina həmçinin şəhərin ictimai, siyasi həyatında tutduğu mövqeyinə görə də daim diqqət mərkəzində olub. Gəncənin və Sofulunun ən əzəmətli binalarından biri də Atatürk prospekti 262-də yerləşən və hazırda Azərbaycan Dövlət Aqrar Universitetinin nəzdində olan bu binadır. Əzəmətli tikili 1908-ci ildə Gəncə qubernatorunun iqamətgahı olub. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti də bu binada fəaliyyət göstərib. Bina Gəncənin memarlıq üslubuna uyğun olaraq bişmiş kərpicdən tikilib. Qarşısında dayandığımız Azərbaycan Dövlət Aqrar Universitetinin inzibati baş binası 1800
83-85-ci illərdə Çar hökuməti tərəfindən Yelizavetpol Gəncə şəhərinin o geniş yeni tikintilərindən birincisidir. Bura zemstvo, özünü idarə etmə orqanı kimi tikilibdir və uzun müddət burada Çar dövründə bələdiyyə idarələri yerləşibdir. Sonralar 1918-ci ilin 17 iyun tarixində Tiflisdən Gəncəyə köçən Azərbaycan Xalq Cümhuriyyətinin ilk hökuməti burada yerləşib. 1920-ci ilin aprel ayına qədər Gəncə quberniyası yerləşmiş. Gəncənin qubernatoru Xudadət bəy Rəfibəyli bu binada çalışmış, Gəncə şəhərinə rəhbərlik etmişdir. Sonra 1931-ci ilə qədər arada olan bir 10 illik dövrdə burada müxtəlif şəhər idarələri, İnqilab Komitəsi yerləşmiş. Sonra bir nömrəli məktəb bir müddət burada fəaliyyət göstərmiş. Ta 1931-ci ilə qədər. 1931-ci ildə Bakıda yaranmış Azərbaycan Dövlət Kənd Təsərrüfatı İnstitutu 1931-ci ildə Gəncəyə köçmüş və bugünə qədər bu binada fəaliyyətini davam etdirir. Sovet hakimiyyəti illərində Soflu məhəlləsinin adı dəyişdirilərək Məşədi Əzbəyovun adı verilir. Bu Rusların müstəmləkəçilik siyasətinə uyğun idi. Çünki onlar bizə öz soy kökümüzü unutturmaq istəyirdilər. Lakin buna nail ola bilmədilər. Qısa zaman çərçivəsində 1990-cı ildə məhz xalqın tələbi ilə Gəncənin adı kimi Soflunun adı da yenidən özünə qaytarılır. Lakin bu da çox çəkmir. Qısa zaman ərzində Soflunun adı yenidən dəyişdirilərək Türk dünyasının böyük oğlu Mustafa Kemal Atatürk'ün adı verilir. Bugün şəhərimizin qədim məhəllələrinin çoxunda qədim məhəllə adlarına rast gəlinsə də Soflu məhəlləsinin adına bir küçə də yoxdur. Lakin şəhərin yaşlı sakinlərinin xatirələrində Soflu məhəlləsinin adı hələ də yaşayır və yaşayacaq.